yağdırım. Şehirde açıldı yine süfreler. Elin tut göğe sendine arzı bil. Bu ayda ne istersen Allah verer. Bu ayda ne istersen Allah verer. Yalış ister Ahmet dine mehdidir. Ki ihsanlı güllerdi müminlere. Bu süfre açıklı götür hakkini. Ki çoxlar da həsrətdi bu günlərə. Ki çoxlar da həsrətdi bu günlərə. Bu ayda olan hissilər başqadır. O başdan çağı səsləyir hər kəsi. Gözün aç ki Allah qonaqlıq verir. Şəhərdən gəlir Rəbbənanın səsi. Bu ayda olan hissilər başqadır. O başdan çağı səsləyir hər kəsi. Gözün aç ki Allah qonaqlıq verir. Şəhərdən gəlir Rəbbənanın səsi. Muhammed'in güzel isarı gər netice veribdi. Muhammed'in güzel isarı gər netice veribdi. Eser bu rütbeli isarına Hadice veribdi. Edibdi yardım ki ba vefa cahanda İslami ki aleme yayıla sülhu adlu eşq peygami. Biri veli-i xuda ilk imamimizdi Ali'di. Biri Cenab-ı Hadice ürekte nur celidi. Eğer ki Zülfəqar Ali həmdəmi şəriəti oldu, vəli ikinci köməkdə Xədicə sirvəti oldu. Xədicədən nə deyim? Xədicədən nə deyim ki belə deyərdi Peyğəmbər? Görəndə mən onu zail olur ürəkdəki qəmlər. Xədicədən nə deyim? Xədicədən nə deyim ki cəhan olaydı fədası? Məqamə bax ki xanım Fatimə olubdu balası. Zamanının sına çərxi, zamanının sına çərxi ki zülməli ilə dönübdi. Çarağı ömrü Xədicə nə tez cəhanda sönübdi. Sitarə misli o xatun göy aləmində süzüldü. Peyğəmbərin deyə bilməm Ali əlindən üzüldü. Xədicə yadinə düşcək bizim qucaqlardı. Xədicə yadinə düşcək dizin qucaqlardı. Xədicədən sonra Həzrət yanardı, ağlardı. Hadice'den sonra Hazret yanardı, ağlardı.
Bismillahirrahmanirrahim. Ya Ali ya Azim, ya Gafur ya Rahim. Entar Rabbul Azim, ellezî leysa kemislihi şey ve huves semiul basir. Büyük ve mehriban, bağışlayan Allah'ın adıyla ve yadıyla, aziz hürmetli tamaşaçılarımız, aziz mümin bacı kardeşlerimiz, salam, her vaxtınız xeyir olsun. İhsan süfrəsi verilişində sizi çox xoş gördük. Ramazan ayının 9-cu gecəsində sizin qulluğunuzda olacaq. Bu gecədə bizim əziz və dəyərli qonaqlarımız olacaq. İnşallah tanış olacaq. Əziz hörmətli tamaşaçılarımız, dostlarımız virtual şəbəkəsində də WhatsApp vasitəsilə bizimlə əlaqəniz olsun. Bizim verilişimizdə Ramazan ayında video, şəkil və başqa materialların yayımlanmasını istəyirsinizsə, bizə göndərin 0098 902 574 73 54 bizim verilişimizə aid olan nömrə və Instagram aydımız da İhsan süfrəsi orta xətt 2018. Paylaşılan materiallar və məlumatlar sizin öz adınız qeyd olunaraq bizim verilişimizdə yayımlanacaq inşallah. Həmçinin Həzrəti Xədicə Səlamullah Əleyhə vəfatının yetişməsi münasibətilə sizə başsağlığı verirəm. Allah Teala inşallah bizə o tofiqi versin. Bu əziz gecənin tofiqindən, feyzindən, lütfindən və rəhmətindən faydalanaq inşallah. Dediyim kimi bu gecə səfalı, nurlu qonaqlarımız var. Bizim İran İslam Respublikasında və bəzi ölkələrimizdə də hərəm müdafiəçi adlanmış şəxslərimiz var ki, İslam uğrunda müharibə ediblər İslam düşmənləri ilə və xüsusilə Həzrəti Zeynəb Səlamullah Əleyha və Həzrəti Rüqəyyə Səlamullah Əleyha eşqində müharibə ediblər. Daş adlanmış düşmənlə və çoxlu İslam düşmənləri ilə İslam uğrunda müharibə ediblər və bu hərəm müdafiəçi adlanmış şəxslərin biri Hacağa Murtəza Müsəyibzadədir ki, onun ailəsi ilə bu gecə tanış olacaq. Şəhidin qardaşı və şəhidin böyük olan anası. Salam, hər vaxtınız xeyir olsun. Oruc namazınız qəbul, taat ibadatınız qəbul. Əvvəlcə siz buyurun özünüzü təqdim edin, sonra Hacı xanım da buyursunlar. Buyurun. Salam ərz edirəm xidmət üzrə, Allahın adı ilə başlayıb danışığımızı təbrik ərz edirəm. Oruçlu xain təsliyyət ərz edirəm bu gecə münasibətin və oruc namazı qəbulluğunu Allahdan istəyirəm cəmi baxan əzizlərə. Çox minnətdarım. Hacı xanım, siz də çox xoş gəlibsiniz. Buyurun, sözünüz olsa eşidək. Salam, oruç namazının hamı baxan adamlara oruç namazın qəbul deyirəm. Çox minnətdarım, təşəkkürlər. Çox təşəkkür. Həzrəti Zəhranın, Həzrəti Xədicənin də vəfatını təsliyyət deyirəm hamı müsəlmanlara. Çox minnətdarım, çox minnətdarım. Sizdən təşəkkürlər edirəm, cənab Müsəyibzadə, ki, bu gecə verilişimizin dəvətini qəbul etdiniz və bizim verilişdə huzur tapdınız. Çox minnətdarım. Birinci sualım umumən bu ola bilər ki, şəhiddən deyəsiz, neçə yaş fərqiz var idi şəhidlə və uşaqlıq xatirəzdən biraz danışasız, bizi yaparasız o devrana, buyurun. Sizin təşəkkürünüzdən sonra mən də əziz həmkarlarınızdan hamı televiziyona Səhər Azərdə zəhmət çəkən əzizlərin təşəkkür edirəm bu gecə bizi dəvət ediblər. Və amma şəhid Hacağa Murtəza Müsəyibzadə 2 yaş məndən sonra dünyaya gəldi, 2 yaş məndən uşaqdır. Və amma biləhazı mənəvi o şəxsiyyəti çox bu zorcavar baba şəxsiyyəti böyük ağadır ki,
2 ilimdən qabaq Suriyədə şəhadətə çatıblar. Hala, əgər xas bir mürədi ümumiyyətlə nəzəriniz üçün buyuruz, əgər yox, o məvarədə ki, öz nəzərində tutmaz. Siz əgər bu saat və bu anda mən sizdən sual etsəm ki, şəhidin uşaq çağından ta o zaman ki, şəhid oldu və şəhid məqamına nail oldu və şəhadətə çatdı. Əgər bir xüsusiyyət şəhiddən adaparsanız, o nə ki, maraqlı yola, nə tənha sizə, bəlkə o birisi insanlara, şəxslərə nə mənə ola bilər o xüsusiyyət? Xub, Hacı Murtaza mühəmdərim o şəxsiyyət ki, bilirsiniz, mən əvvəlin mövzu ki, danışa bilirəm, çox ürəkyandırandı hamıya. Anadan, atadan, qardaşdan, bacıdan, camiədə, kulli, qonşudan, bacadan, hər kəslə ki, irtibatı olubdur. Beqol öz dilimiz həmişə ağırlıq götürəndi, zəhmət çəkəndi, ürək yandırandı. Mühimtəri müşəxəssəsi dərşinarı bu ki, biləxərə Hacı Murtaza bir şəxsiyyəti, mənəvidir. İbadəti, taati, bəhər hal o, Allahla irtibatı olan məsalədən keçəndən sonra bəndələrlə irtibatda olanı mühimtərin, porrənglərin o ki, gözə dəyər şəxsiyyətindən Hacı'nın yad eləyə burada və ürək yandırmağıdır ki, fərq eləmirdi. Elə hər cəmdə olsaydı, cəmin zəhmətini çəkərdi. Çox təşəkkür. İnşallah Hacı Müsahibzadənin, Şəhid Müsahibzadənin xüsusiyyəti ilə çoxlu tanış olacaq. İcazənizlə bir əziz tamaşaçılar bir sujeti birlikdə görək. Yenə Xanvadi Müsahibzadə ilə, ailəsi ilə birlikdə varıq. Buyurun, baxın. بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين وصلى الله على محمد وأهل بيته الطيبين الظاهرين هر وقتiniz xeyirli olsun salam arz edirəm sağlam olasınız inşallah rəhman bəndəliklərimiz ubudiyyətimiz hamımızın inşallah Allahın dərgahında qəbul olsun inşallah rəhman Allahın dəyərli bəndələri gözəl bəndələri əgər icazə buyursunuz bu günlərimdə sizin izninizlə Allahın lütfü ilə xidmətinizdə olaq qonaq ayırdıq Bir qonaq kimin qulluğu olaq, inşallah rəhman. Oruç tutan çoxdur. Eyni zamanda oruç yiyən də vardır. Biz onlarla kin, küdurətimiz olamaz. Onlar da Allahın bəndəsidir. Onlar elə düşünürlər, biz də belə düşünürük. Hər həm öz düşünəcəyinə görə bir borcu vardır, bir məsuliyyəti vardır. Artıq fəxr eləmirik ki, göy dəlinibdir, Deşilibdir, biz düşmüşük yerə Allahın gözəl bəndəsi kimin xeyir. Və onları da heç pis gözlə baxmırıq. Onlar da Allahın bəndələridir. Qohumumuzdur, qonşumuzdur, əməkdaşımızdır. Hər kəs olur olsun. Onların da hörmətlərini qoruyub saxlayacaq inşallah rəhman. Və onlara da dua eləyəcəyik. Niyə? Allahın bəndəsidir. Və borcumuzdur ki, bir-birimizə dua eləyək. Əslən, dua eləmənin bir yaxın yolu ki, dualarımız müstəcəb olsun, budur ki, özgüyə dua eləyək. Yəni, özgüyə səadət, nimət, tovfiq istəyək. Allah filan kəsə bir yaxcı həyat yoldaşı ruzi elə. Allah filan kəsə bir yaxcı ev ruzi elə. Allah filan kəsə bir yaxcı iş ruzi elə. Allah xəstəsinə dərman ver. Allah, Allah, Allah özgüyə əgər biz dua eləyək, nə mənə olur olsun. Allah təbarik və təala buyurur ki, mən onun duasını həm o duaya, dua eləyənin barəsində qəbul elədim və həm özünün barəsində qəbul elədim. Yəni, əgər özümə dua eləsəm, 50% bəlkə duamı Allah eşidə ya eşitməyə. Lakin əgər özgüyə dua elədim, o duayı ki, özgüyə eləmişəm, 100% Allah təbarik və təala həm onun həqqində qəbul elər, həm özümün həqqində icabət elər və yerini gətirər, inşallah rəhman. Bu dua bir-birimizin həqqində, hamının barəsində eləyəcəyik. Mümin, müminələrin barəsində, hər kəs olur olsun, Allahın bəndəsidir də. İnşallah rəhman, Allah dualarımızı eşitsin. Lakin bir nöqtə sizə mərz edirəm. Əgər qonşuzda, qohumuzda, əməkdaşlarınızda, həmsayazda, orada, burada, ya bir yerdən rədd olursunuz, görürsünüz, bir yerdən keçsiniz, görürsünüz, oruç yiyən var oruçlu ayında. Ey kəş, onlar da zahiri hörməti qoruyələ.
Hala birinin mümkün de üzrü ola, problemi ola, orucun yiye, oruç tutmaya. O özü ilə Allahın arasında bilər. Lakin ədəb və ədəb hökm edir. Ədəb əmr edir ki, mən zahiri qoruyam. Hala indi bir yerdən rədd oldun, geçdin, gördün oruç yeyirlər. Çətindir. O tam o qəzanın, o yemağın iyi gələr və insanda təsir qoyar. Peyğəmbərimiz ki Allahın tərəfindən bizim bizə bir elçidir. Bizi göyünlə calaşdırır, vəhy vasitəsilə belə buyurur. Buyurur ki, ey oruçtan bəndə, ma min saimin yahzuru qawman yatimun. Bir oruç tutan insan, ağa ya xanım, bir qovmudan, bir qrupbanın kənarından keçir, o halda ki, onlar yiyirlər. Yiyirlər. Buyurur ki, siz görməsiz, lakin o ilahi göz görər. İlla səbbəhət a'zauhu. Bu oruç tutanın bütün üzvləri, bütün hüceyrələri, bütün bədəninin bütün hissəsi səbbəhət. Təsbih deyər. Elə bir əl, barmaq, göz, bütün bu zərrə-zərrə bədənim Subhanallah, Subhanallah, Subhanallah. Allahın təsbihin deyər. Və kanət salatul mələikəti əleyh. Eyni zamanda bu oruc insan, oruc ağa, oruc xanım, bu oruc gənc ki bir insanların yanında deyir ki, onlar oruç tutmayıblar və yiyirlər, içirlər. O zamanda bədəni ki təsbih deyir, Allahın zikrin deyir, eyni zamanda Allahın mələhləri ona səlavat və səlam göndərər. Onu Allahın mələhləri ona səlam və səlavat çevirər. Mələhlərin səlamı, səlavatı sizə, bizə, oruçlara nə mənədir? Buyurur, və kanət səlatuhum istiğfara. Allahın mələhlərinin səlavat çövürməsi bu oruç tutan insana, ağıya xanıma istiğfardır. Allahdan tövbə, bağışlanma diləmədir bu insana. Allah bundan geç, Allah bundan əff elə. Onların duası şübhəsiz Allahın dərqahında icabət olar, Allahın dərqahında qəbul olar. Allahdan istəyək ki, Allah bizim əlimizdən tutubdur. Bütün bəndələrinin əlindən tutsun. O mərifəti bütün bəşəriyyətə ruz eləsin ki, oruçluq ayının qədrin bülə və oruç tutmanın qədrin bülə və oruç tutməklə özünə həm bir ilahi, insani yaşayış tədarük görə və həm də o əbədi və daimi səadəti özünə hazırlıq eləyə inşallah. Allah hamımızdan qəbul eləsin. Əzizlərim, bizləri də dua bürəsin inşallahurrahman. Hamımızı Allah tapışırdım. Vəssalamu aleykum və rəhmətullahi və bərəkatuh. Bəli, çox təşəkkürlər. Cavab Müslihi dinlədik və izlədik. Çatıl İslam Müslihinin sözlərini duyduq. Çox minnətdaram. Qonağımız Şəhid Müseyibzadənin ailəsi. Yenə də deyirəm ki, çox xoş gəlibsiniz. İcazə versəz, Haç xanımdan başlayaq bir seri ki, Haç xanım, istəyir gecə şəhiddən danışasınız bizə, əgər istəsəz şəhidi tərif edəsiniz tamaşaçılara, nələr deyərsiniz? Şəhiddən buyurun. Şəhid çox mehriban idi. Zəhmət keçirdi, hamı zəhmət çəkərdi. Məhəbbət elərdi. Hacı Murtaza ta ki yadıma gəlib bir dəfə evə girəndə mənim əlimlə öpməmiş əyləşməzdi. Həmişə mənim əlimlə öpüb əyləşərdi. Həmişə namazı səri vaxt qılardı. Əvvəli vaxt namaz qılardı. Bəli, əvvəli vaxt namaz qılardı. Gecə namazını qılardı. İstəməzdi mən bilə. Qardaşı bilə. Namaz müstəhəbbi tutardı, istəməzdi heç kəs bilə. Mən özüm bir dəfə gördüm, istədi, yayın günü çox istədi. Gördüm, Hacı Murtaza oruçdu. Dedim, mama, günlər istədi, qo qalsın inşallah hava soğuq olanda olarsan. Mənə çox iltimas elədi. Mama, razı ol, mən orucum dürüst olsun.
Qəbul olsun. Sən əgər razı olmasan, mənim orucum qəbul olmaz. Ya, müstəhəb oruc tutmuşdular, istəmirdilər biri. Bəli, bir istəmirdi biri bilən müstəhəb orucu. Hamıya məhəbbət elərdi. Hamının da familiyalar içində, məhəl içində Hacı Murtazanın şəxsiyyət var idi. Zəhmət keçdi. Məsciddə həmişə axırım vaxt məsciddə qalardı. Gedərdi məsciddə namaza, ta axırın nəfər qalardı. Mərdim yola çıxsalardı, gedərdi. Bəsic həmin cür, bəsici idi. Çox məzhəbi idi. Əvvəldən bu uşaqlarla fasiləsi var idi, fərqi var idi bu uşaqlar. Bu bir uşaqlarımdan da razıyam, Allah razı olsun. Vəli Hacı Murtazan fərqi var idi. Əvvəldən fərqi var idi. Elə uşaqlıqdan? Uşaqlıqdan fərqi var idi. Hətta məriz olanda ağlamazdı, mən əziyyət eləməzdi. Hamı bacısının, qardaşının, qardaşından, bacısından uşaqdı. Vəli bunlarla bir cür rəftar edilirdi. Tamam zəhmətlərin Hacı Murtaza çəkərdi. Doğrudur. Çox minnətdaram. Siz buyurun şəhiddən. Valla Hacı Murtaza razı danışmaq bir qədər rahat işləyir. Hacı Murtaza əlan ki, 2 ildir Allahın öz fərmayışı ilə Allahın yanındadır və çünki müstəhsər söz Quran buyurur ki, onlar Allahın yanında ruzi yeyirlər və bizdən ayrılıblar və Allahın məhzərində diridirlər. Bu 2 ildə xub olmamağın biz tamamı vücudumuzla hiss eləmişik. O ki, danışaq Hacı Yeracı, Hacı Murtaza bir şəxsiyyət idi ki, mehribanlıq vücudundan əslən zərrəy nə qədər danışsaq, nə qədər danışsaq, zərrəy əz kollu danışan mərk. Hacı Murtaza xop səviyyəsində bir qızı vardı bir namı Nazənin Zəhrə xanım ki Allah saxlasın. Allah hamı müsəlmanların balasını saxlasın. Xop 6 yaşının kimin Hacı Murtaza bu uşağın başının üstündə idi. Mən bu mehru muhabbətdə dədəbalar görmədim. O şəxəsi yəni, deyəcək ki Nazən Zəhrən 6 yaşı var idi ki Hacı Murtaza şəhid olur. Bu 6 yaşdakı bu dədə bala bahəm oldular. Bu mehri muhabbətdə vağəm görməmişəm, misalını görməmişəm. Ya nənə balalıqda xop bizim nənəmizlə, anamızla ki, Hacı Murtaza alan üzləri buyurdular. Vağən imkanı yox idi. Hətta xiyabanda, evdə, çöldə, hər yerdə. Vəl o gündə 2 seridə, 2 növbətdə nənəmiz görsəydi. Hər 2 növbətdə, hər görüşdə qətən nənənin əlindən öpərdi. Mənim üzümdən öpərdi, bahəm görüşərdi. Vələ 2 gündə 2-3 səhər görüşər. Hətta Hacı Murtaza vəsiyyət naməsində bu cür yazıbdır ki, mən əziz baxanlara da ərz eləyim, Həzrəti Ali də fikirləyəm, bu vəsiyyət naməni oxuyubsuz. Ki, Hacı Murtaza buyurur ki, nənözə xidmət eləməzdən qafil olmayın, əl çəhməyin. Xeyr, dünya və ahirətin xeyri nəniyə xidmət eləməkdədir. Bu məhəbbəti xanavadı. Hicaba çox sifariş elərdilər. Hacı Murtaza dər eyni hal ki, roşən fəkir idi, bir ruz adam idi, əhli mütalə idi, əhli bəhər hal ruz və bir ruz idi, onlayn idi. Vəli bəzi şeylər buna xətti qirmiz idi. Yəni, onlardan geçməzdi. Biri hicabdır ki, yenə də vəsiyyətində təkid eləyir ki, əvvəl öz bacılarımıza, sonra da ki, dini bacı qardaşlarımıza hamıya vəsiyyət edir ki, hicab əldən qoymayın. Hicabınızı... Yəni, hicab qəziyyəsində çox önəmli baxışı var idi. Fokuladə çox həssasiyyəti vardı. Və əncam vacibat dinə, əz cümlə, orca, namaza, hacı özləri müstəhəbbatı çox əncam verərdilər. Hara, əlan oruçlu xayındır, bu müstəhəbbat orucdan ya gecə yarısı durub namaz qılmaq, ya müstəhəbb əməllər. Müstəhəbbatı əməllərə çox payibənd edilir. Vəli heç kəsə deməzdi müstəhəbbatı əncam verir. Vəli vacibata, məxsusən namaza, şəxsi bəndiyə, bekərrat və vəsiyyətnaməsində də bu mövzuyu çox işarə eləyiblər ki, bu belə hazı dini, xob, didqah dini acaba bu baxış ki, məsali məzhəbi vacibata varlardı. Amma araca bir
camiədə olmağından sizə ərz edirəm ki, Hacı Murtaza tamamı o şəhərdəki bizimlə gəlir. Tamamı mərdum o fərz buyuruz ki, biri nizamidir hala, ya biri molladır, ruhanidir, biri kançıdır, ya müəllimdir, ya hər sinifdə zəhməkar gərdik, ranəndədir, fərq eləmirdi. Kullu bu əqşar müxtəlif ki, hər sinifdən, hər işdən, iş görənlərdən vardılar. Hamısı Hacı Murtaza ilə uşaqdan böyüyün kimi, kiçik uşaqlardan ta qoca yaşında, sinnili böyüklərimizdən əlaqə şədid varlar idi. Dost idilər. Rabitəsi, vaqən dostluq bir irtibat qatardı. Bir həddi ki, bəd əzin ki, Hacı Murtaza tovfiq şəhadət nəsib oldu, biz bu ittifaqı vaqən bizim məhəllədə, bizim evdə, bizim küçədə ta 30-40 günün kimin hamı elə bil ki, öz xanavadəsindən, öz bacısının, öz qardaşın, öz ailəsindən bir əziz kəsi əldən vermişdən. Və bu məhəbbəti Allah bir cür Hacı Murtazanın məhəbbətin ürəklərə salmışdı. Xub, əl-izzətu lillah, izzətu dər həqiqət cayqa Allahındır və hər kəsə ki Allah istəsə ruzi elər, xas bəndələrinə bunu eta elər. Hacı Murtaza da Allahın xas bəndələrindən idi ki, əlbəttə mənim bu ərzim şamili qətən tamam şəhədə bu sifatı daradılar, tamam şəhidlərimiz və bizim rəhbərimiz də buyurdular ki, şəhidlərimiz ki, hala bir təbiri əlan buyurduz ki, hərəm müdafiəçiləri ki, şəhid olublar. Öz dünya həyatlarında, tuli duran həyatı dünyəvisində oğluya Allahdandırlar. Və vaqən, tamamı şəhidlər həmin tordular. Biz şəhid Hacı Murtazan üçün 34 il zindəci eləmişik, ləms eləmişik. Vaqən oğluya ilahidən, əgər mistaq eyni bu günləri biz görsək, bu dünyada və şayət qədimçiləri eşitmişik, kitablarda oxumuşuq, filmlərdə görmüşük. Vəli, əgər vaqən bu günki oğluya ilahini istəsək dərk eləyək, bu şəhidlər mistaq eyni oğluya ilahidirlər. Yəni Allah ki buyurur, toizu mən yaşa və tozillu mən yaşa, hər kəsə istəsəm izzət verirəm və hər kəs də İstəsəm, xar edərəm, şəhidləri istəyib Allah, yəni şəhidlər bir formada olublar, həyatları bir formada olub, bir səviyyədə qabağa gedib ki, Allahı istəyiblər, Allah da şəhidləri istəyib, belədir. Belə buyurursunuz, mən 2-3 günündən qabaq Sərdar Molayının xidmətində idik. Sərdar, xop, Türksəbandılar, xəlxallıdırlar. Sərdar buyurur ki, mən Suriyədə cəngələrdim, bir cavan oğlan var idi, mən o oğlana dedim ki, sən otaqda qal, kənardakı otaqda qal, bizi mühasirə eləmişdilər, dəqayıq axər idi, mən dedim, dedim bu cavan otaqda qalsın, güllə dəysə də, mənə dəysin otaqda buna. O ki, buyurursunuz, Allah hər kəsi istəsə, Sərdar özü ağlaya-ağlaya elə boğaz eləmişdi, tutqun-tutqun danışırdı ki, deyirdi, o otağa, bir cür biləxərə bu RPG ilə otağa vurdular. O 18 yaşında, 19 yaşında uşaq şəhid oldu. Və mən işi ehsas edirdim ki, mən hər hal güllə qabağında dayanam, mənəm bu ehtimalən canımı əldən verən. Vəli dəqiqən elə o cümləni üçün əlan buyurduz, o zehnimə gəldi ki, Allah hər kəsi istəsə intixab elər. Seçər. Seçər və bu şəhidlər Allahın tərəfindən seçilmişdir. Çox minnətdaram, çox faydalandıq. Yenə də əziz, hörmətli tamaşaçılarımız, sözümüz davam edəcək. Neçə sujeti birlikdə görək, yenə sizin qulluğunuzda olacaq. Buyurun, baxın. İlahi, Məhəmmədə və onun ailəsinə salam göndər və bizə bu gün, bu gecə və hər gün xeyr əməl etməyə və şərdən yan qaçmağa kömək et.
Göndərdiyin nimətlərə şükr etmək, ənənələrə əməl etmək və bidətlərdən yan qaçmaq, xeyrə çağırmaq və şərdən çəkindirmək, İslamı qorumaq və budpərəsliyi tənqid etmək, həqiqəti yüksətmək və dəstəkləmək, azmışlara yol göstərmək, acizlərə kömək etmək və zülm olunanları xilas etmək üçün bizə yardımcı ol. Ağızların, qulaqların, gözlərin şəhadət verəcəyi bir gündə onları hansı yolda sərf etdiyimi mənə anlattığın üçün sənə minnətdaram. Ey Yusuf'u azad eleyen bendi belada, zancirin açıp Misri'de sultan eden Allah, her hazeti şer'iyyeleri eyle beravud, sensen hamı nüksanları cübran eden Allah. Ey Hazreti Yaqub'u eden gusseden azad, qum geçtesini bağrı diken ağ neden Allah. Ey benim Rabbim, öz hikmetin ile rahatlık kapılarını mene aç ve öz kudretin ile mende gam gücünü ram et. Rahmeyle benim şikayetime kulak as ve dileklerimin hayata keçmesi lezzetini duymağı mene bəxş et. Mənə öz rəhmətini və problemlərimin həllindən doğan sevinc yetir və qurtuluş qapılarını üzümə aç. Öz qüssəmin səbəbindən məni sənin vacib buyurduğun əməlləri yerinə yetirməməyə qoyma. Ey mənim Rəbbim, mənə göndərdiğin əzəblar qarşısında acizəm. Səbri çasan payıma düşən qüssə ilə dolu başı. Yalnız sən bu qüssəni götürə və düşdüyüm fəlakəti məndən uzaqlaşdıra bilərsən. Buna layiq olmasam da, məni əzablardan qurtar. Ey alimlərin Rəbbi! Rahim. Və amma ayrı bir sifat ki insanı mümtaz elər o sifat budur ki insan nə ilə hərəkət elər, nə ilə ucalar, nə ilə kəmal tərəfinə hərəkət elər, buyurur qulaq asmaqla. İnsan nə ilə başlanır, nə vəxtlən insan başlanır, görəsən insan dünyaya gəlcəyin elə insan başlanır. İnsanın ömrü, o müfid ömrü insan dünya gəldiyindən başlanır. Yola düşməyindən 2 yaşıdır, yola düşdü, bəli, yeriyir. Onda başlanır. Mədrəsəyə gedəndə, məktəbə gedəndə başlanır. Nə vaxt insan başlanır?
Nə vaq insan hərəkət edir, şuru olur. Buyurublar həkimlər ki, insan o vaxtdan ki, qulaq asmağı öyrəşir, ha, qulaq asmağı. Bu insanlar, əzəmətli insanlar ki, bəşərin tarixində, keçənində qalıblar, adları qalıb, adsanları qalıb, onların fikirləri qalıb, onların məktəbləri qalıb, o kəslərdilər ki, yaxşı qulaq asıblar. Həzrət buyurur və kana əla ma yəsmə əhrəsə minhu əla ən yətəkəlləm. Mənim o yoldaşım ki, Allah yolunda ondan yoldaş olmuşdum, onun bir dənə sifətlərindən də budur. Çox-çox istərdi ki, qulaq asa. Çox istəməzdi ki, çox danışa. Bərxilafı bizlər ki, çox istərik ki, məsələn, bir dənə məcmədə, bir əncüməndə olsaq, çox istərik ki, orada hep danışaq. Öz bildiyimizi hey deyək, ona deyək, buna deyək, tuğlanı da danışaq, uzun danışaq. Həzrət buyurur, yox, bu adamı kəmalə yetirməz. Çox danışmaq insanı kəmalə yetirməz. O ki, insanı kəmalə yetirməlidir, yetirəndir, ibarətdir o qəşək qulaq asmaqdan. Əsən Qur'an-ı Kerim buyurur ki, o kəslər ki, cəhənnəmə gedirlər, cəhənnəmin məmurları soruşurlar, niyə gəldi cəhənnəmə? Deyirlər ki, لو كنا نسمع او نعقل ما كنا في اصحاب السعير. Biz əgər qulaq asaydıq, görsəydik bu haqq sözləri ki, danışırlar, nə deyirlər bu adamlar ki, sahibi fikridirlər, əql sahibidirlər. Bunlar danışırlar, nə deyirlər? Baba, bu dünyada hər nə məniyə qulaq assan, düz əməlli sözdən suay. Görürsən, hər nə mənə pəxş eləyir, risanələr, radio, televizyon, adam qulaq asır. Amma bir düz söz, Quran sözü, rivayət sözü deyəndə adama səqil gəlir. Niyə qulaq asmam? Qulaq as. Əgər sən yaxşı qulaq assın, inşallah rahi nəcatdir. İnsanı rüşdü verəndir, insanı Allahın əzabından qutarandır. Bu Həzrət Əmir əleyhissalatu və səlam ki, onun xidmətində əyləşmişik və onun məhzərindən, məktəbindən dars alırıq. İllər uzunu Peyğəmbər Əkrəmin məhzərində idi. Peyğəmbərin məhzərindən istifadə elərdi. Heç yanda yoxdur ki, Həzrət Əmir Peyğəmbər zamanı bir xutba oxumuş ola. Peyğəmbər zamanı bir söz danışmış ola. Peyğəmbərin ola Həzrət Əmir əleyhissalam da gələ bir söz. Bəlkə əgər də Həzrət Əmir əleyhissalam onda bir mətləbi ifazəyi var idi, sual idi Peyğəmbərdən. Yəni Həzrət Əmir əleyhissalam çox təkid eləyirdi ki, Peyğəmbərdən eşidə, Peyğəmbərin sözlərinə qulaq asa, Quran-ı Kerimin fərmayişatına qulaq asa və bu qulaq asmaq böyük-böyük hünərdir. Yəni bundan da böyük hünər yoxdur. Niyə insan qulaq asmır? Ya qulaq asmır, ya qulaq asır, ürəyinə söz getmir. İmam Hüseyn əleyhissalam Aşura günü gəldi xeymələrə. Həzrəti Zeynəb salamullah əleyhə buyurdu ki, qardaş, get bunlarla, bu ləşkərlə bir danış. Axı onlara denən sənin həqiqəti bilsinlər. İmam Hüseyn əleyhissalam buyurdu, Zeynəbcan, danışıram, vəli bunların qulağına söz getmir. Niyə getmir? Qardaş, buyurdu bunların axı, qarınlarında həram luğmələr var. Həram yeyiblər odur ki, həq sözü eşidənmirlər. Və salamu aleykum və rəhmətullahi və bərəkatuh. اللهم اجعل لي فيه نصيبا من رحمتك الواسعة واهدني فيه لبراهينك الساطعة
وخذ بناصيتي إلى مرضاتك الجامعة بمحبتك يا أمل المشتاقين. Allah'ım, bu ayda mene öz geniş rahmetinden bir pay ver. Məni özünün parlaq dəlillərinə hidayət et. Hər tərəfli razılığına tərəf yönəld. Məhəbbətinə xatır, ey həsrətini çəkənlərin arzusu. Allah'a emanet olun.
Bəli, əziz tamaşaçılar, oruc namazınız qəbul olsun, taat ibadatınız qəbul olsun inşallah. Bugün cümə günü idi və cümə günün axır və son ləhzələrində, anlarında duamız bu olsun ki, Allahümme əccilli vəliyyikəl fərəc. İnşallah ağamızın zuhuri bizim arzımızdır. Qonağımız Şəhid Müseybzadənin ailəsidir, dəyərli qardaşı və anası. Çox xoş gəlibsiniz. Hacı xanım, sizdən soruşmalıyam, lütf edəsiz, şəhidin uşaqlıq zamanından, xatirələrindən əgər xatırınızda varmı, buyurasınız. Hacı Murtaza, bizdə doğum əhya dünyaya gəldi. Əhya günü dünyaya gəldi. Ramazan ayının 22-sində. Bəli, Ramazan ayının 22-sində dünyaya gəlib, adını da qoydu Murtaza. Çünki əhya günü dünyaya gəlmişdi. Fərq var idi. Hacı Murtazanın dünyaya gəlməyi ilə əsən fərq var idi bu uşaqlarımla. Əziyyət eləməzdi əslən. Çox gözəl idi. Dünyaya gələndə də çox gözəl idi Hacı Murtaza. Çox da fərqi vardı bu uşaqlarımın. Əslə əziyyət eləmədi mənə, eləməzdi. Ta ruz bar ruz bunun məhəbbəti bu uşaqlardan çox idi mənə. Cümbəcün məhəbbəti artırdı sizin ürəyinizdə. Cümbəcün uşağın məhəbbəti mənə çox olardı qəlbimdə. Hətta Hacı Abdullah deyərdi, maman fərq qoyuysan Hacı Murtaza ilə məndə. Dedim, yox, fərqi yoxdur. Vəli, elə vaqən ürəyimdə fərqi vardı. Çünki Hacı Murtaza mənə özü çox məhəbbət elərdi. Əziyyət eləməzdi, hər nə desəydim sözümə baxardı. Çox da təmiz idi. Həm məzhəbi idi uşaqlardan, həm də çox təmiz idi. Nəzafətə əhəmiyyət verir. Məhəbbət bir Allah vergisidir da məncə. Allah Hacı Murtazaya əta edib bu məhəbbəti. Buyurun. Bəli. Hər ruz bə ruz Hacı Murtaza məhəbbəti çox aldı, elə yekəldikcəm, böyük olunca bu düz yola çox hidayət gedərdi. Cümbəcün düz yola gedərdi. Cümbəcün mənə çox şəxsiyyət verərdi. Ruz bə cümbəcün şəxsiyyəti çox alardı mənə, məhəbbəti çox olardı. Elə evə, qardaşına, bacısına fərq var idi bu qardaş bacısına. Məxsusən böyük bacısından böyük qardaşına çox istərdi, çox istərdi, çox bunların... Çoxlu hörmət edərdi onlara. Çox ehtiram edərdi bunlar. Də babasına, familiyələrə, hamıya, familiyələrin də içində Murtaza ilə bu bir uşaqlarda fərq var idi. Hətta bir dəfə dedim, Murtaza can, niyə getməyirsən mamanı familiyələrin içində də? Dedim, mama, nəsən utanıyam, mən böyük, Hacıyamın böyük əmusudur, Hacıyanın babası. Əmrisi. O mənim əyğəm odurlar. Əsələn, familiyələrdə, qonşilərdə hamının yanında Murtazanın şəxsiyyəti var idi. Hörməti var idi. Hamıya da, bəli, hörməti var idi. Hamıya məhəbbət elərdi. Biri görsəydi, əsas keçik elə ona kömək elərdi. Biri mərizdi. Daşınmasında. Bəli, biri mərizdi. Onu öz maşından düşdürə aparardı. Xəstələrə baş çəkərdi. Bəli. Çox gözəl. Bayramə neçə gün qalanda durardı. Mən sonra eşitdim şəhadətindən sonra. Şu namaz cəmaatdən, o ki, o adam ki, biləydi, kim yetimdi, kimin yox idi. Kimsəsizlərə köməkli qədərdir. Bəli, kömək elərdi Hacı Murtaza. Hacı Murtaza çox faal idi. Bəsicdə, məciddə, məciddə. Heyyətlərdə. Heyyətlərdə. Əsən ki, şəhadətindən sonra o heyyətlər bizi dəvət edir, deyərdi, Murtaza bu heyyətə gəlir. Biz bilməyidik. Gedəyək o heyyətə dəvət edir. Murtaza bu cür fəaliyyət edirdi, belə fəaliyyət edirdi bu heyyətlərə. Murtaza Ağdı İmam Rizanın hərəmində oxudu. Ağdı oldu. Bəd məhsərə Eydi Qədir getdik. Həzrəti Əlinin dünyaya gələn günü getdik, əqd elədi, məhsərə getdik. Əqdi oxunmasını? Əqdi ki, əqdi daimi tu hərəm İmam Rıza oxundu. Məhsər. Oxunması hərəm, İmam Rıza hərəmində olur. Bəli. Sonra səbt etməsi? Eydi Qədir. Aha, Qədir bayramında. Bəli. Çox gözəl.
Hacı Murtaza həmişə yazmışdı, mən hər ləhsə arzu şəhadət varımdır. Hacı Murtaza şəhadət arzusuna yetişdi. Çox gözəl, inşallah sözlərinizdən yenə faydalanacaq. Məkkiyə, şuru zindəcisinin getdi Məkkiyə toy eləmədi. Getdi Məkkiyə gəldi, şuru elədi zindəcisi. Həyatına başladı. Bəli. Hacı Murtaza çox qızının nazını çəkərdi. Çox qızının nazını çəkərdi. İnşallah Hacı xanım o barədə danışarıq. Əziz hörmətli tamaşaçılarımız, çox minnətdaram ki, bizim verilişə baxırsınız. Bir Quran sahəsində reportajı görək. Yenə sizin qulluğunuzdayıq. Buyurun, baxın. Əgər biz əxlaqiyyat barədə danışmaq istəsək, onu üç sahədə xarakterizə edə bilərik. Əxlaqi yaxşılıqlar, əxlaqi məkarim və əxlaqi rəzilətlər. Kin və kin saxlamaq həmin əxlaqi rəzalətlərdən hesab olunur ki, müxtəlif cəhətlərdən pislənilir Qurani Kərimdə. Kin nədir? Kin saxlamaq bundan ibarətdir ki, içərisində saxlanır insanın yeni küdurət və insanın vücudunda hopub qalmış bir xüsusiyyət. Həqiqi bir müsəlman kin bəsləməz. Həzrəti Seyyid-i Şühəda Hüseyin ibn Əli əleyhissəlam buyurur, İnnə şiətənə mən sələmət qlubuhum min kulli ghishin va ghillin va daghalin şiəyan həqiqi mənim və bizim həqiqi şiələrimiz o kəslərdir ki qəlbləri hər cür aldatmaqdan xəyanətdən və kindən uzaqdır. Əgər böyüklərimizin bu tərifləri kin barəsində biz bunlara diqqət yetirsək, ardını tutsaq, çalışacaq ki, bu əxlaqi rəzalətə düçar olmayaq. Allahümme salli alə Muhammed və Ali Muhammed və əccil fərəcəhum. Kim bəslənməkdən necə xilas ola bilərik? Sadəcə olaraq Qurani Kərimə müraciət etməklə Allah Taala bu müqəddəs kitabı əsas şəfa verici və mənbə olaraq bəşəriyyətə təqdim etmişdir. Belə ki, Nisa surəsində buyurulur, Qurani ma huve şifaun və rəhmətun lil müminin. Əgər bir kəs kin saxlamaqdan xilas olmaq istəyirsə, bu şəfa verici nüsxə ilə əslində ünsiyyətdə olmalıdır. Və birincisi, yəni birinci dərman ondan ibarətdir ki, imanını gücləndirsin, möhkəmləndirsin. Və Ənfal surəsinin ikinci ayəsində biz belə bir ifadəyə rast gəlirik ki, möminlərə tövsiyə olunur. Həqiqi möminlər o kəslərdir ki, Allahı xatırlayanda qəlbləri titrəməyə başlayır. Və Allahın ayələri onlara tilavət olunanda imanları artar. Əgər bir kəs Qurani Kərimdə ünsiyyətdə olursa və öz imanını daimi olaraq artırırsa, kin bəsləməyəcək. Allahümme salli alə Muhammedin və əli Muhammed. İkinci yol duadır və Allah Taalaya yalvarmaq və böyük Allah özü bu metodu bizə təlim verib və Allah Taala bizə öyrədir ki, öz dualarınızda beləcə ondan istəyin ki, İlahi, biz və imanlı bacı qardaşlarımız ki, sənə iman gətiriblər, onlara
merhamet edə, merhamet göstər. Sonra bizə buyurur ki, Allah'a belə dua edək. Ghillan lillezina amanu. Ghill yani kine. Ghill yani kin, yani kuduret. Yani gizli düşmənçilik. İlahi bizim qəlblərimizdə mümin bacı qardaşlarımıza heç cür kin kuduret olmasın. Və nəhayət üçüncü dərman yolu bundan ibarətdir ki, Qur'an-ı Kerim'in ayələrində qeyd olunur ki, pisliklərə yaxşılıqla cavab verin. Fussilət surəsində buyurulur. Xubi və bədi bo yek digər yaxşılıq və pislik eyni deyil. Başqalarının pisliyinə yaxşılıqla cavab verin. Lazi baynaka və baynahu adabatun kaennahu waliyun hamim. Görəcəksiniz ki, bu metod əsasında o kin kudurət və düşmənçilik ki, sizlə başqaları arasında var, bu səmimiliyə və dostluğa qırılmaz, dostluğa çevrilər. Dedik cənab ustad Abbas Səliminin sözlərin ki Quran sahəsində Quran rüştəsində ustaddılar həqiqətən salamlar olsun ustadımıza çox minnətdarıq. Sözümüzə davam edək. Hacı xanım sözünüzün axır hissəsində və son hissəsində bir sual soruşmaq istərdim ki getdik o reportajı gördük. Necə sizdən vidalaşdı o axır ləhzədə və müharibəyə getdi? Hacı Murtaza saat 2 idi. 2 gün artı. Bir gün 2 il tamam oldu. Bugün il dönümüdür. 2 il tamam oldu. Bir gün 2-də Hacı Murtaza ilə xudafisləşdik. Tut vardı həyatımızda. O gün Hacı Murtaza çox təmizdi, çox təmiz, nəzafətə əhəmiyyət verirdi. O gün üçün evi mürəttəb eləmişdim, həyatı yumuşdum. Həyat dedim, Hacı Murtaza gəldi. Xoşal oldum, Hacı Murtaza havasım yox idi. Hacı Murtaza niyə tez gəldi? İki də gəldi, mən həyat dedim, Hacı Murtaza əyləşdi eyvanda. Biz ara söhbət elədik, tut dərdim verdim, mama tut yeginən, dedi, mama padıqanda tut çox yiyem, yemədi. Biraz qaldı, neçə dəqiqə, saniyə, nə elə dəqiqə. Dedim, mama, mən istəyəm ki, də məmuriyyətə 20 günə yəzdə. Mən elə onda qəlbim düşdü əyğımın altına. Narahat oldum. Dedim, arvat uşağı da aparıysan, dedim, aman, 20 günə nə arvat uşaq aparım? Əsələn, mən elə orada narahat oldum, çox narahat oldum. Gəldik evə, evdə əyləşdik. Ondan çay verdim, çay içmədi Hacı Murtaza. Dedim, aman, çay iç. Dedi, bu cür ki narahatsa, mənim çay boğazımdan getmək. Söhbət elədik, vəli narahatam. Durub gedəndə, dedim, Əsabanı dedim, haraya gedirsən, əyləş da. Dedi, bu cür narahatsan, nə cür əyləşim, axşam gələcəyəm. Dedim, məni Allah deymiş. Havasım da yox idi, o gün içi pərvazlı deyil, o günü pərvazlı idi. Hacı Murtaza heç var, içi də gəlməydi. Getdi, müntəzirdim, gecə gələ, gəlmədi. Bəd zəhvirdim xanımınə. Dedi, Hacı Murtaza gəldi, elə ayaq üstü mənlə xudafisləşdi, Nazəni Zəhra da yatmışdı, o yatmadı. Yuxuda üzündən öpdü Zəhranı. Vəli gəldi, burada gördü, mən çox narahatam, mənim yanımdan dura bilmiydi, gedə bilmiydi. Xilasa xudafisləşdi, dedi, gecə gələcəyəm. Xudafisləşdi, getdi, mən həmişə durardım, Hacı Murtazanı ötürərdim, dalıcam baxardım. O qədər əsən qişlərimdə hərəkət olmadı durub Hacı Murtazanı ötürə. Getdi Hacı Murtaza, səhər zəhv vurdu. Zəhv vurdu, dedim, Hacı, haradasan? Dedi, padıqanı deyəm.
Tezler vurdum Hacı, Hacı Abdullah'a, dedim Hacı, Hacı Murtaza Fadıqandadır, gidək dalıcan. Hacı Abdullah biləymiş fikir eləyəm, biləymiş gəlmədi, gidək Fadıqana dalıcan. Oysa getdi, mən hər gün də danışardır Hacı Murtazinin, hər gün, həmişə gedəndə saat gündüz onda danışardık, 10:30-da, 11:00-də, ondan o yana çəkməzdi. Bəli, bu dəfə gecə 11:00-də, 12:00-də, 11:30-da danışardık. 10 gün qaldı. 14-də getdi, 14-də şəhid oldu Hacı Murtaza. Allah ruhi alidir, mütəali etsin inşallah. Və deyərdim Hacı Murtaza, hamı nənə bu cürdür, şəhid haqdır, bəli heç nənə razı olmuyor. Dedim Hacı, getmə, çox gedirsən. Dedim, aman, bir dənə acırın götürsələr Həzrəti Zeynəbin hərəmindən, Həzrəti Zeynəbdən şərməndə olmazsan, ölüm haqdır, hər yerdə olsa adam öləcək. Vəli yaxçıdır, şəhid ola, mən arzuma yetişəm. Hacı Murtaza qızını çox istərdi, çox, çox nazını çəkərdi. Deyərdim, Hacı Murtaza, bir belə nazını, Zəhranın nazını çəkmə. Dedim, aman, ta uşaq yedisin, nənəcən gəlir patişahlıq eləyə. Mən də bilməydim, Nazəni Zəhra da babasız qalacaq. Deyidim, mədrəsəyə gedəndə dərs oxuya bilməz Zəhra. Müəllim, müdür bir sözlüsə, tez narahat olar uşaq. Çox minnətdaram. Bu, Həzrət Əli əleyhissalamın sözüdür ki, 7 yaşında inkim uşaq gələk sultanlığı da. Yəni, bunu göstərir ki, şəhidlər tamam İmamlarımız, Peyğəmbərimiz deyən yolları gediblər. Yəni, çox önəmlidir sizin bu sözləriniz. Cavab Hüseyinzadə Hacı Abdullah'a, bu an sizdən soruşsam, əgər ki, rəhmətli ki, şəhid Murtaza Hüseyinzadə hansı imama ya hansı məsuma çoxlu əlaqəsi var idi, siz hansı böyük olan insanı ad apararsınız. Hacı Murtaza Məsumin əleyhissalama iradət xas var idi hamısına. Amma iki buzurca var Məsumin əleyhissalam içində. Əlbəttə Həzrəti Əbülfəz əleyhissalam ki, cüzü Məsumin də deyir, vəli xob çox qeyrətli və o mərdanəcü kişilik sifəti, bariz sifətidir Həzrəti Əbülfəzlin. Əhl-i beytidəndir. Bəli, Əhl-i beytidəndirlər, hala Məsumindən də olmasalar. Həzrəti Əbülfəz əleyhissalama xas iradəti var idi və zikri dilində düşməzdi, həmişə yad elərdi. Amma Hacı Murtaza dilinin əzbəri yararı nənə idi. Elə oturardı, deyərdi, ay, vay madər, ay nənə, vay nənə. Məqsudu da Həzrəti Zəhra salamullahi aleyhə idi. O qədr ağlardı, o qədr mütəəssir olardı Həzrəti Zəhranın rozəsində, zikri müsibətində. Qahən narahatçılığın şiddətindən özünə zərbə çalardı, görərdin, üzü yaralardı Hacı Murtazanın. Yəni xüsusilə Həzrəti Zəhra salamullahi aleyhə çox əlaqə bağlamışdılar. Çox, demək, bu, yetirə bilməz bu sözü. Vəli xob, şahid dərk eləməyi çox adama qeyri mümkün olar. Vəli, vaqən Həzrət Zəhra salamullah əleyhənin adı gələndə Hacı Murtaza münqəlib olardı, gözündən yaş axardı və rozədə də xamış yerdə, çıraq xamış olsaydı, həmişə çırağı söndürürlərdilər və özünə, mən hətta gördüm, özünə lətmə vurardı bu mövzuda və xüsusi Rozə xan, ləxərə zakirlərdən dəvət elərdi, xüsusi şəxsi buna Rozəyi Həzrət Zəhra deyərlər və bu yaş, göz yaşdır ki, ağlayır. Çox əlaqəsi. İradət və xüsusilə Həzrət Zeynəb salamullahi əleyhəyə də Racib Həzrət Zeynəb, xob ərz elədim Hacı Murtaza bir insan idi ki kulli Əhl-i Beyt və Məsumin əleyhissalama iradəti vardı. Həzrət Zeynəb salamullahi üçün dər həqiqət pərçəm aşuranın beyrəğin və yadın diri saxlayan Həzrət Zeynəb salamullahi əleyhədir. Şayət biz din-i İslamın bugün qalmağın və nab müərrifi olmağın mədyun o Həzrət Zeynəbə nəxşi kəmtər az Həzrəti Seyyid-i Şühədə görməyək, Həzrəti Zeynəbin nəxşi. Az deyil onunla.
Ona binaen Hacı Murtaza Hazreti Zeynep Salamullah Aleyhada iradəti çox idi. Məxsusən bu Daişlə Cəncə hərbədə Suriyədə xob, neçə dəfələrlə ziyarət Hazreti Zeynep Rusiya olmuşdu. 12 dəfə ziyarət eləmişdi. 12 səfər müsafirətdə Hazreti Zeynep'in hərəminə müşərrəf olmuşdu. Xob, təbiətən vaxtı mənus oldun, vaxtı yaxın oldun bir buzurcavarla məxsusən Hazreti Zeynep salamullah aleyhə, Əmirəl-Möminin Ali aleyhissalam qızı ilə mənus olasan, təbiətən iradətin də ruz əfsun. Çox minnətdaram, zamanımız çox qısadır. Mən neçə kəlmə deyim, siz öz hissinizi çox bir kəlmədə buyurun. O kəlmələrə əvvəlin və birinci kəlməmiz şəhid. Bir kəlmədə. Sırfən həyyu diri. Ramazan. İtaət və ibadət. İtaət və ibadət. Qur'an. Kəlam-ı ilahi, Allahın sözü. Ana. Kəlam kənarında. Heç zat deyəm, mən aman yaradcı. Bir kəlmədə istəsəz deyəsiz, nə deyərsiz? Mən əlindən öpürəm fəqət. Çox gözəl, çox gözəl. Allah bir bizə çox görməsin anazı sizə və sizi anıza və inşallah ana cavarında, kənarında daldalanasınız inşallah. Anacan, siz də bir kəlmə və ona hissinizi buyurun. Sizin hissiniz şəhidə nə mənədir, şəhid kəlməsinə? Mən həmişə Murtazanı diri biliyəm. Mən əlan burada əyləşmirəm, fikirləm bəğəlimdə Murtaza əyləşibdir. Kənarda Murtaza oturub. Qabağımdan keçdi. Mən Murtazanı həmişə diri görürəm. Mən üzr istəyirəm, vaxt üzrə yoxdur. Fəqət bu il Hac xanımla ki, müşərrəf olmuşduq həccə, tamam əmalda, tamam əmakin-i mütəbərkidə, əyyam-ı təşriqdə ki, hala Mina və Mərvə və Səfa hər yerdə biz hətta rəmiyəcəm, hər yerə getdik, elə bil Hacı Murtaza bizdən əməli əncam verirdi, bizim kənarımızdı. O ki, buyurdular, bəli. Gəlib vəla təhsədən mənləzinə qutulu fisəbilillahə əmvata. Hətmən, yəqin elədir, yəni şəhidlərimiz diridirlər və bizimlə vardılar. Cənab prodüserimiz, cənab bəyən, vaxtımız var. Eşitmədim. 20 saniyə vaxtımız var. Sizdən təşəkkürlər edirəm ki, bu verilişdə huzur tapdınız. Çox minnətdaram. Əziz tamaşaçılar, sizdən də çox təşəkkür ki, bu verilişə baxdınız. Bu gecədə ürəyinizi bizlə bir elədiniz. Sabaha qədər sağ qalın, sağ yaşayın. Ya Əli Mədəd. Şəhərdə açıldı yenə süfrələr Əlin tut göyə sən dinə arzı bilir Bu ayda nə istərsən Allah verər Bu ayda nə istərsən Allah verər Yağış istər əhməd dinə məxtidir Ki ehsanlı güllərdir müminlərə Bu süfrə açıqdır götür həqqini Ki çoxlar da həsrətdi bu günlərə Ki çoxlar da həsrətdi bu günlərə Bu ayda olan hissilər başqadır O başdan çağı səsləyir hər kəsi Gözün aç ki Allah qonaqlıq verir Şəhərdən gəlir Rəbbənanın səsi Bu ayda olan hissilər başqadır O başdan çağı səsləyir hər kəsi Gözün aç ki Allah qonaqlıq verir Şəhərdən gəlir Rəbbənanın səsi